Siz uzun müddət də Azərbaycan-Ermənistan münaqişəsini təhlil edirsiniz. Sizinlə Azərbaycanın 2023-cü ilin sentyabr ayında keçirdiyi lokal xarakterli antiterror tədbirləri barədə danışmaq istəyirəm. Sizcə Azərbaycanın separatizmə son qoyması Cənubi Qafqaz regionuna necə təsir edəcək? Mənə görə, Azərbaycan qeyd etməliyəm ki, Azərbaycan möhtəşəm bir uğura imza atdı. Ordumuzun həyata keçirdiyi anti-terror tədbirləri çox yüksək peşəkarlığınla reallaşdı. 24 saatda Azərbaycan öz suverenliyini bərpa etdi və separatizmə son qoydu. Maraqlısı odur ki, bütün bəyanatlara baxmayaraq Ermənistan separatçıları bu dəfə dəstək vermədi. Sanki rəsmi İrəvan Azərbaycanın bu addımını gözləyirdi. Bu gün Azərbaycan bayrağının Xankəndində dalğalanması ondan xəbər verir ki, bu region qısa bir zamanda bizlərin inkişaf eləyəcək. Çünki buna artıq heç bir mane yoxdur. Təbii ki, hələ də Azərbaycanın qələbəsi ilə barış mənqəvvləri var. Onlardan biri Fransadadır, lakin bu qüvvələr əsas olan bir məsələni nəzərə almırlar. Bu isə ondan ibarətdir ki, regionun böyük aktorları sülhə maraqlıdırlar. Regionun bütün ölkələri çox gözəl başa düşür ki, Cənubi Qafqazda sülhün alternativi yoxdur və Azərbaycanın atdığı bütün addımlar regionu yalnız inkişafa doğru aparır. Xankəndində keçirilən hərbi parad düznövəsində Azərbaycan dövlətinin gücünü və qəti ni göstərdi. Qovary apparadiy Xan kəndində keçirilən hərbi paraddan danışmışkən, sizcə zəfər paradının Xan kəndində keçirilməsi dünyaya hansı mesajları ötürmüş oldu? Azərbaycan mirlı bir ölkə, ona ona göstərdi hər kəsinə ki, Bu paradla Azərbaycan dünyaya bir daha göstərmiş oldu ki, güclü ordusu var. Bu gün Azərbaycan ordusu gücünə görə dünya reytinqində 26-cı yerdədir. Bu isə çox gözəl göstəricidir və bir çox ölkələr bununla hesablaşmalıdır. Bu gün Azərbaycanın bir düşməni var. Əgər onu da düşmən adlandırmaq olarsa, o da Ermənistandır. Ermənistan indi bir sıra qərb ölkələri ilə, xüsusilə də Fransa ilə silah sazişləri imzalayır, lakin onlara satılan silahlar hamısı köhnə və texnologiya cəhətdən geridə qalmış silahlardır. Azərbaycan ordusu isə ən son texnika və cihazlarla təchiz edilib. Bir sözlə Ermənistan ordusu Azərbaycan ordusuna qarşı heç nəyə qadir deyil. Bunu 44 günlük müharibə zamanı gördük. Ona görə də Ermənistan tez bir zamanda Azərbaycanla münasibətləri düzəltməlidir. Bu mesajda ilə bundan ibarətdir. Çünki onlar revanışaqda düşünülürsə, bu onlar üçün çox ağır nəticələrlə bitəcək. Biz Ermənistanın regiona qərb ölkələrini gətirmə cəhdlərini yaxından izləyirik. Odnoy izaslavnyh nashih problem yavlyayetsya minnoy ugroza. Bildiniz kimi ən vacib məsələlərdən biri də mina təhlükəsidir. Sizcə beynəlxalq iqtisadiyyat mina xəritələrinin Azərbaycana təqdim olunması ilə Ermənistana niyə təzyiq göstərmir? Minnoy ugrozi ne okazyvayet davleniye na Armeniya. Вы знаете, у мирового сообщества оно неоднородно, да? Artıq ikili standartların nə olduğu heç kimə sirr deyil. Beynəlxalq ictimaiyyət yalnız öz maraqları çərçivəsində kimlərəسى təzyiq edir. Demə istədiyim odur ki, mina problemi bir çox ölkələrdə mövcuddur, lakin buna baxmayaraq bir sıra qərb ölkələri buna göz yumur. Düşünürəm ki, indiki vəziyyətdə bir sıra qərb ölkələri tərəfindən Ermənistana dəstək ifadə olunan bir zamanda beynəlxalq ictimaiyyətdən heç nə gözləməyə dəyməz. Çünki bu Kanada və Fransa kimi ölkələrin marağında deyil, əksinə bu ölkələr qondarma rejimindən dırnaq arası rəhbərlərinə küllü miqdarda vəsaitlər arayacaqlar ki, Azərbaycanın öz çirkin siyasətlərini davam etdinlər. Baxın onlar nə edir. Qarabağdan könüllü köçmüş erməniləri dünyaya məcburi köçkün kimi təqdim etmək istəyirlər. Ona görə düşünürəm ki, Azərbaycan və Rusiya müttəfiq örkəklər olduğuna görə bütün bu məsələlərdə, həcminə məsələsində Azərbaycan, Rusiya və Türkiyə bir yerdə addım atmalıdılar. Sənəd üzərində Ermənistan da Rusiya ilə müttəfiqdir. Digər tərəfdən indi regionumuzda yeni bir əməkdaşlıq platformasının formalaşması üzerində ciddi iş gedir. Bu 3+3 platformasıdır. Və burada bir sıra suallar ortaya çıxır. Rusiya-Ermənistan münasibətləri indi böhran yaşayır. Digər tərəfdən Ermənistan Azərbaycanla sülh müqaviləsi hələ də imzalamayıb. Bu barədə nə düşünürsünüz? Ə, vəzifə, əgər izahla başlamaq istəsək. Bu əməkdaşlığın perspektivləri çox böyükdür, lakin Ermənistanın sülh sazişini imzalamaması vəziyyəti bir qədər çətinə salır. Bilirsiniz, belə bir təəssürat yaranır ki, Ermənistan hər zaman ikinci ölkələrdən aslı vəziyyətə qalmaq istəyir. Amma anlamırlar ki, bütün layihələrdən kənarda qalaraq yalnız özlərinə zərər verirlər. Hətta Zəngəzur dəhlizindən imtina etdilər. Sonda nə oldu? Azərbaycan və İran bu dəhlizə paralel alternativ marşrut çəkirlər. Yəni Ermənistan bu addımları ilə özünü geriyə atır və bunu bütün maraqlı dövlətlər başa düşür. Gec tez bütün maraqlı tərəflər bir yol tapıb bu layihələri həyata keçirəcəklər və onda Ermənistan heç kəsə maraqlı olmayacaq. Yerevan kənarda qalacaq. Kasıb ölkələrin isə bir sonu var. Belə dövlətlər müstəqil olmur. Müstəqil olmayan ölkələrin isə sonu bəllidir.